Yaşa xalqım, yaşa milli şanlı ordumuz. Bəli, bugün ordumuzun uğurlarının nəticəsinə sevinirik. Ordumuzun bizə bəxş etdiyi qələbəni qeyd etməkdəyik. Söyləmişdim sizə, qələbəmizi 40 gün 40 gecə qeyd edəcəyik. Hələ bu harasıdır ki, hər günümüz qələbə abu havalıdır. Allah Taala Ali Baş Komandanımızı, Respublikamızın prezidentini qorusun və həmçinin onun bircə vur əmrinə sadiq olan və bu əmri mətin, mübariz, qürurlu, əsl Azərbaycan oğlu kimi yerinə yetirən Azərbaycan ordusunda oğullarımızı qorusun. Allah Taala şəhidlərimizə rəhmət etsin. Çünki onların canlarından, qanlarından keçdikləri sayədə biz bugün bu azad, firavan, gözəl bayram günlərini yaşayırıq. Axşamınız xeyir olsun 7 canlıda bugünkü qonaqlarımız. Bugün qələbə abu havasını, əskərlərimizin gözəl təəssüratlarını, eyni zamanda vətənpərvərlik ruhumuzu, hansı ki heç bir vaxt, heç bir dövrdə, heç bir anda bizdən əksik olmayan bu ruhu bölüşəcək qonaqlarımızı sizə təqdim etmək istəyirəm. Müğənnimiz Niyam Salami bizimlə bərabərdir və xatırladım ki, dinlədiyiniz mahnı eksklüziv idi. İlk dəfə 7 canlı da dinlədiniz. Eyni zamanda bizim çox gözəl xanım müğənnimiz Türkan Vəlizadə bizimlə bərabərdir. Türkanın da yeni mahnısı oldu əskərlərimizə bir ruh verən vətənpərvərlik mövzusunda. Və bugün Şair Yazıçılar Birliyinin üzvü Vaqif Osmanlı bizimlədir. Xoş gəlmişsiniz siz də Vaqif müəllim. Başlayaq Niyamdan, çünki ifanı Niyamdan eşitdiksə bir təqdimatını da etsin yeni mahnının. Aycan, xoş gəlmişsiniz. Üzüm gülür. Allah bizim üzümüzü güldürsün. Maşallah, her zaman üzüm gülsün. Gülə gülə danışabilirim. Çox zəfər bayramına çatdıq. Demin Visalə, mən haradasa bilirsən ki, yalan danışmağı bacarmıram. Bacarırım, bacarırdım da indi yalan danışmıram. Geçen dəfə demişdin bizə ki, artıq elə şeylərdən yani, heç olmayıb ki? Yox, indiyə qədər yalan olmayıb. Pozmamız. Demin Visalə, demin mən vətənpərvər mahnı heç vaxt oxumamışdım. Ümumiyyətcə, hansı bir dövlət tədbirində də olanda sual verilən yan bir, hansı mahnına başlayacaq, filan vətənpərvər, bir qardaş, hələ yoxumdur, hələ yazdırmamışam. Yəni, o ruh bizdə gör neçə ildir var. 30 ildən də bəlkə çox var. Çünki gör, mən baxıram ki, belə lentlərə də baxıram, neçə ilər bəlkə heç bir xalqda nümayəndələri, ya müğənniləri, sənətçiləri bu qədər vətənpərvəri sevən və vətənpərvər mahnıları yoxdur. Bəli, repertuarında. Doğrudan da, mən baxım, hər bir insanın özünə uyğun öz sevgisi ilə o calaşdırıb o mahnı nəsə yaradıb. Mən zəng elədim Nailə Məmmədoviyə, canlarım, iki dənə Nailə xanım var. Nailə Məmmədova, Nailə Mirməmməd. Dedim ki, Nailə xanım, mən ümumiyyətcə belə vətənpərvər ruhunda mahnım yoxdur. İnşallah, istəyirəm ki, belə bir mahnı oxuyum, belə bir marş oxuyum belə. Dedim ki, ya, məndə sözlər var, çoxdan yazmışam, istəyirsən sənə göndərim, bax. Yəni, bu oxuduğum mahnının sözü haradasa bir 5-6 aydır yazılıb. Mahnının sözlərinə baxdım, dedim, Nailə xanım, onda gəlin bir dənə söz deyim, məni yalancı kimi tanımırlar. Mən də müsahibə vermişəm, demişəm ki, inşallah torpaqlarımız alınar, bərqərar olar, Şuşada bayrağımız asılar, vətənpərvər mahnı oxuyaram. Birdən hansısa maqazin verişi gələr, nəsə bir yalanımı dinləyəcəyim tutmaq üçün bir söz deyər, istəmirəm belə. Gəlin bir yaradaq, bir şeir hazırlayaq mahnı. İnşallah, zəfər bizlə olar, inşallah zəfər mahnısı olar. Yəni, üzr istəyirəm, kəlməmə görə. Bu qədər itkidən sonra 3-4 rayon alınsaydı da belə, yenə razılaşacaqdır ki, əziyyət çəkdik. Təbii ki, böyük əziyyət bu hasıla gəlir. Böyük əziyyət bəhanəsinə alınır, elə belə şey deyil yəni bu. Canlar, oğullar, gələr. Bəli, bu faktı yaşayırıq. Elə oldu, bu şehir, özünüz görürsünüz ki, üzr istəyirəm, yenə kəlməmə görə, dahi insanların adını çəkmək şeiriyyətdə, mahnıda biraz çətindir. Çünki o sənin o... Çox məsuliyyət tələb edir. Məsuliyyətdir. Kimsə səninlə ondan irad tutmasın. Mən də ilhamımla ver əl-ələ min yaşa. Burada sözlər var, sənə qurban. Mən də bunu sevə-sevə oxuyuramsa, dalında dayanmalıyam, arxasında dayanmalıyam. Allah o günü bizə göstərdi. Yatıb yuxumuza girmədiyimiz günləri göstərdi. Zəfəri göstərdi, bu günü göstərdi. Elə düz Şuşanın bizə qayıdan günü mahnı hazır oldu. Bu mahnı hazır oldu. Yəni marş sözləri Nailə Məmmədova, musiqisi Nailə Mirməmmədli, aranjmanda Zamiq Qasımova təşəkkür edirəm ki, bax,
bu zəfər marşı ilə hansı dövlətə istəsəm gedə bilərəm indi. Bəli, təbii ki, hansı dövlətə getsək, zaten bilirlər ki, Azərbaycan qalibdir. Azərbaycan bugün bayram bu havasındadır və biz hər zaman qələbəmizə inanırdıq. Heç bir zaman ümidimizi kəsmədik, heç bir zaman Qarabağdan əlimizi üzmədik. Nəhayət ki, istəyimizə də nail olduq. Türkan, Niyamın biraz belə təqdimatı uzun oldu, amma nəzərə alaq ki, eksklüziv mahnıdır, keçərli olsun. Xoş gəlmişsən, buyur. Teşekkür edirəm, salamlayıram efir qarşısında əyləşən bütün tamaşaçılarımızı, studiyada əyləşən qonaqlarımızı. Nə xoş bizə ki, bugünkü gün çox böyük əhval ruhiyyə ilə burada əyləşmişik, efirə gəlmişik. Çünki belə deyim ki, nəinki biz, bütün dünya bizim xalqımızın, ordumuzun, Ali Baş Komandanımızın qüvvətindən, gücündən danışır. Bu bizim üçün çox böyük bir qələbədir. Ən əsası odur ki, onsuz da Azərbaycan dünyada tanınmış bir ölkə idi. Ən gözəl, belə deyim, xüsusiyyətləri ilə, qələbələri ilə. Bu qələbə də bizim üçün tarixi bir qələbə oldu. İnanırsınız, o qədər sevinirik ki, bu sevincimizin, belə deyim ki, həddi hüdudu yoxdur. Hər zaman Allah bizə qismət eləsin ki, daim bizim xalqımızın canı ən əsası sağ olsun. Bəli, ən önəmli. Düzdür, çox, belə deyim ki, əzəmətli, güclü ordumuz var, amma qanımız bahasına, ordumuzun, şəhidlərimizin qanı bahasına, oğullarımızın qanı bahasına alındı torpaqlarımız. Nə deyim, bundan gözəl sevinc ola bilməz. Təbii ki, hər birimiz sevincliyik və dahi Şeyx Şamilin gözəl bir sözü var, deyir, döyüşlə verilən torpaqlar döyüşlə alınmalıdır. Bu sözü yalnız Türk deyib arxasında durub həyata keçirə bilər və bu arada şair sözünə də ehtiyacımız var. Odur ki, Vaqif Osmanlını dinləyək, xoş gəlmişsiniz. Təşəkkür edirəm sizin bütün yaradıcı heyətə, ATV kanalına. Mənim televiziyaya çıxışım, ilk çıxışımdır. Necə deyərlər, gec olar, güc olar. Əsas odur, gözəl gündə gəlmişsiniz, qələbə gündə. Mən də sözlə gəlmişəm. Biz də öz sahəmizə, millətimizə, xalqımıza, dövlətimizə xidmət edirəm. İndi hiss edirik ki, mən elə bir təbii gözəl... istəyirik, elə salamlaşmanız şeirlə olsun. Şeirlə olsun. Buyurun o zaman, dinləyək sizi. Xalqa rəhbər olan gündən Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyev cənablarına. Xalqa rəhbər olan gündən fəxr elədim səninlə mən. Gecə gündüz çalışıbsan, bir anı vermədim boşa. Yaşa, prezidentim, yaşa. Yenilməz bir qala tikdin, illərlə zəhmətin çəkdin, həqiqət toxumu əkdin, bağlanıb torpağa, daşa. Yaşa, prezidentim, yaşa. Əyri yolu tutanları, yalandan baş qatanları, arxanca daş atanları, sözlərinlə saldım başa. Yaşa, prezidentim, yaşa. Dilimizin sözü sənsən, həqiqətin özü sənsən, xalqın görən gözü sənsən, necə gəlməyəsən xoşa. Yaşa, prezidentim, yaşa. Xoş niyyətli istəklərin, sevincidir ürəklərin, arzuların, diləklərin heç vaxt toxunmasın daşa. Yaşa, prezidentim, yaşa. Bu günü görsəydi əgər, sevinərdi ulu öndər. Arzum budur, sona qədər, addımla xalqınla qoşa. Yaşa, prezidentim, yaşa. Yaşa, İlham Əliyev, yaşa. Qarabağ Azərbaycandır. Çox, çox təşəkkür edirik. Vaqifəm, çox minnətdarıq bu gözəl ruha görə, təşəkkür edirik. Həqiqətən də hər bir Azərbaycanlının bugün ən birinci duası Allah-u Teala dövlətimizi, prezidentimizi qorusundur. Bəli, mən hər zaman deyirəm artıq bu qələbə günlərindən sonra ki, arzumuz, istəyimiz, ən özəl gündə, ən, belə deyək də,
doğma günlərimizdə, əziz günlərimizdə tək bu günləri Qarabağda qeyd edəyidirsə, indi isə bircə arzumuz var. Allah Taala Cənab Ali baş komandanımızı bu dövlətin, bu ölkənin, bu dəmir yumruğun üzərindən əsirgəməsin. Amin deyək hər birimiz bu arzuya. Qısa aradan sonra biz buradayıq. Əminəm ki, siz də ekran qarşısında olacaqsınız. Gururumsam, namusumsam, vicdanımsam, Xəzərin üzərində dalğalanan bayrağımsam, üç rəngli çağdaş, qəlbimə bürünmüsən, neçə qələbəylə zəfər yolunda yüksəlmisən. Məni yaşadan, güc verən qürurumsan, mənə əmir verən bir tək hüququmsan, qəlbimdə yer salan doğma yurdumsan, sən mənim nəfsim yenilməz ordumsan, məni yaşadan, güc verən Təşəkkürlər, Türkan Vəlizadədən dinlədik. Bu mahnı kimindir? Mahnının deməli musiqisi Tahir Abdullayevindir. Sözləri Cavid bəyindir. Elə aranjmanı da Tahir Abdullayev eləyib. Çox gözəl bəstəkardır. Artıq ikinci mahnıdır ki, ifa eləyirəm Tahirdən. Yanımda sən deyəm tərifləmək yox, doğrudan o ruh olaraq çox gözəl ruh verim. Həqiqətən, həm də yaraşdırdım Türkana bu tərzi, fərqli gördük Türkanı bu mahnı ilə. Canım, çox sağ olun. Əslində bu mahnı da məndə demək olar ki, bir il olar, hə? Bir il olar alınıb mahnı. Sadəcə olaraq, indi qismət, niyam demiş, biz gözlədik qələb olsun. Qismət. Mən də istifadə edəyim ki, qoy deyim, əzabı, əziyyəti çox olub. Ümumiyyətcə, bu klipimdə də aranjmançımın
Koy adını çekeyim. Zahmet Kasım'a Allah seni var eylesin. Bir de klipte ilkin kardeşimizin Yusuf kardeşimizin hatta Yanardağ'a da orada sujet oldu. Zeng geledim. Milli qoruğumuzdur. Can zeng geledim milli qoruğa. Dediler ki Yan Bey mahnını gönderin. Hüseyin'i gönderin. Baxmalıdırlar sonra. Ben de evvel biraz bana şey geldi. Dedim ay oğlum burada ne var ki? Mahnının sözlerine uygun olduğu için icazı verdiler. Ne hoş mene. Çok sağ olsun. Var olsunlar. Emeği keçen kim var idisi Allah var eylesin onları ki. Tabii. Biz de yani bir damla olsa da bir nəsələyebildiyse payımız var, bəli. Ve emeği keçen insanlar sırasında hal-hazırda adını hallandıracağım insanlar da var ki, Cənab Ali Başkomandamızın bir emriyle bütün Azerbaycan kadınlı, kişili herkes ön cəbhədə bir payı olsun, bir əziyyəti olsun, sabah mən vətən üçün nə etdim deyə qürurla deyə bilsin deyə hazır idi. Lakin Azərbaycan oğullarının, igidlərinin, aslanlarının olduğu yerdə təbii ki, qadınlara heç bir ehtiyac yoxdur. Çünki biz türkük, çünki biz türk xalqıq, yalnız əskərlərimizin yarasını sara bilərdik. Yalnız əskərlərimizə dualarımızı göndərdik Allah Taalanın dərgahında, hansı ki bunu da etdik və Allah da bizim dualarımızı eşitdi. Çox şükürlər olsun ki, əskərlərimiz, bax, hal-hazırda sağ-salamat olanlar, yenə də Qarabağda olan bak, bütün torpaqları qarış-qarış gəzirlər, keyfini dadını çıxarırlar, halaldır sizə. Belə hər tərəfli gəzin o gözəllikləri görün. Ən önəmlisi isə hələ də vətənin keşiyində qorumaqda olan igid oğullarımız var ki, onlara da buradan sevgilərimizi, salamlarımızı göndəririk. Və 44 gündə böyük uğurlar qazanıb, kənd bə kənd, şəhər bə şəhər azad edən Azərbaycan ordusunun igidləri arasında Azad Azərbaycan telekanalının əməkdaşları da var idi. Biz çox böyük qürurla bunu qeyd edirik. Hal-hazırda ekranlarımızda bizim ATV-nin igidlərinin görüntülərini görəcəksiniz. Zaten bizim oğullarımız hər zaman hər biri iş başında öz işini, sənətini yerinə yetirir. Amma hal-hazırda mən istəyəcəm uşaqlar bir-bir şəkilləri yenidən göstərsinlər. Müxbir Bəxtiyar Məcidi görürsünüz hal-hazırda ekranlarda. Operatorlarımız Elnur Əlizadə və Elvin Zeynalovu görürsünüz. Mühafizəçilərimizdən Əhməd Əhmədov, Samir Yarıyev görəcəksiniz hal-hazırda. Dekorçu Şirxan Aslanov və prodüser Rıza Bəbirov, hansı ki Şuşa döyüşlərində can könüldən qəhrəmancasına iştirak edən bütün oğullarımız və Rıza məhz Şuşa döyüşlərində oldu. Hər birinizə sevgilərimizi, salamlarımızı göndəririk. Allah təala sizə yar olsun, sizi qorusun, sizinlə çox fəxr edirik bütün Azərbaycan oğulları ilə. Amma bu da ATV telekanalı olaraq bizim cəbhədə olan igidlərimiz idi. İstədik onlara bir töhfəmiz olsun, bir payımız olsun. Hər kəs onları görsün, tanısın. Zaten bütün oğullar bu diqqətə, bu sevgiyə layiqdilər. Hal-hazırda qələbə sevincini bölüşən bir ailəni də ekranlarınıza gətirəcəyik. Bəli, hər kəs sevinir bu xəbərə, hər kəs sevinir bütöv Azərbaycana sahib olduğumuza. Bir də 79 yaşlı Quba adlı sakini var. Həmzəyev Yusif bəy, onun qələbə sevincinə baxaq. Neçə ildir mənim gözüm ağlayır elə. Anam burada rəhmətə getdi. Yoldaşım da bir 10 gün olar rəhmətə gedib. Onların arzusuydu, mən onların arzusunu yerinə yetirə bilmədim. Mənim başıma gələnləri desəm sana, mən o torpaq əyilib dizim dizim sürünməliyəm. Noyabr 2020-ci il Azərbaycan tarixində qızıl hərflərlə yazılır. Biz qələbəmizə qovuşduq. Tarixi ədalət bərpa olundu. Cəhbədə, səngərdə və siyasətdə zəfər çaldıq. İndi 30 il öncə yurd yuvasından didərgün düşən məcburi köçkünlərimiz səbirsizliklə öz doğma torpaqlarına qayıtdığı günü gözləyirlər. Elə müsahibimiz Qubadlının Əbilcəkən sakini Həmzəyev Yusif dayı kimi. Mən hörmətli prezidentimizə, Milli Ordunun döyüşən saldatlarına, milli qəhrəmanların ölənlərinə rəhmət oxuyuram, qalanlarına can sağlığı.
O vaxt bilirdim ki torpağımız alınacaq. Qələbə arzusu həyata keçən Yusuf dayı bugün bütün ailəsi ilə Qubadlıya, doğma kəndinə dönəcəyi günü gözləyir. Mən də arzuluyuram ki Qubadlıdan nə qədər burada əhali varsa hamısı geri qayıtsın. 27 illik torpaq həsrəti bitən Yusuf dayı özünə yer tapa bilmir. Sevincini göz yaşları ilə ifadə edir. Neçə ildir mənim gözüm ağlayır elə. İndi mən elə bildim sevinçləndim. Torpaqlar alınan günündən indiyəcən sevindiyimlə ağlayıram. Həmzəevlər ailəsi 1993-cü ildə ermənilərin təzyiqi ilə Qubadlıdan məcburi köçkün düşüblər. O ili heç vaxt unutmayacağını dilə gətirən Yusuf dayı başına gələn müsibətləri bir-bir bizə danışdı. Mən uşaq vaxtından Qubadlıda olmuşam da, anadan orada olmuşam. Ta 45 yaşına qədər, 45 yaşından sonra biz qaçqın düşdük 1993-cü ildə, avqust ayının 31-də. Oradan qaçqın düşəndən sonra bizim soldatlar deyirdi ki, məni qapıya qoymadılar, dedilər ki, xanlığın başının üstündə tanklar üzübəri durub, erməni tankları. Dedi ki, əgər burada qalsanız bu gecə, oradan bizi zada alıblar da, nişan bilirlər ki, burada bizim postumuz var. Soldatlar bizim evimizdə qalırdılar. Allah Erməniyə lənət eləsin. Torpaqlarını tərk etmədən öncə ailənin başçısı aylıq məvacibini toplayaraq özünə UAZ markalı avtomobil alır. Elə bu avtomobil də Həmzə evləri erməni quldurlarından xilas edir. Mənim UAZ-ım olmasaydı, mən beşbaş ailəni, anamı, yoldaşımı bəlkə də orada qoyub gəlirdim. O UAZ mənə qardaş olub, 40 yaşı var UAZ-ın. Gün o gün olsun ki, mən o maşınımın öncədim. Qarış-qarış o torpaqları gəzim. Mənim arzum bu olub. O maşın 37 ildə o qapıda durub. Çox klientlər gəlib mən satmamışam. Mən demişəm ki, o maşınla mən vətənə qayıdacaq. Torpağıma qayıdacaq. O maşın olmasaydı biz qırılardı. Bizim müsahibimizi Qubadlıda tanımayan yoxdur. Çünki Yusuf dayı o dövrdə öz şəxsi avtomobili ilə Qubadlını kənd bəkənd gəzərək o vaxtın ən məşhur kinolarını yayımlayıb. Mən iş yerlərim avtobazada işləyirdim. Avtobazanın sklatçısıydım. Gecələrdə yaxın kətlərdə kino verirdim. O UAZ maşınla. Hüseyin Mehdi'dən tutmuş hərdən də bir Hind kinoları gəlib çıxırdı. Çox təəssüflər olsun ki, Yusuf dayının həyat yoldaşı qələbə xəbərindən 10 gün öncə vəfat edib. Anam burada rəhmətə getdi. Yoldaşım da bir 10 gün olar rəhmətə gedib. Onların arzusuydu, mən onların arzusunun yerini yetirə bilmədim. Yoldaşım həməşə deyirdi ki, mən gedib orada öləcəm. Amma əfsuslar olsun ki, ölüm qalib gəldi. Bütün bunlara baxmayaraq, 79 yaşlı Həmzəyev yenə nikbində. O, 27 il torpaq həsrətinə dözmüşəm, deyir. Həyat yoldaşımın yoxluğuna da dözərəm. Yetər ki, el obama qaydım. Torpaqlar alınan günündən indiyəcən sevindiyimlə ağlayıram. And içmişdim, mən öz UAZ-ından gelib Şuşada bayraq taxaram. Sonda isə müsahibimiz Qubadlıya qayıtdıqdan sonra bizi də qonaq edəcəyini dilə gətirdi. Mən ölməsəm, getsəm. Mən ora qayıdandan sonra mənim qapım sizə açıqdır. Mən qonaq sevən adamam. İnşallah, Yusuf dayı, inşallah. Növbəti görüşümüz Qubadlıda, elə sizin kəndinizdə, sizin ocaqda olar. Çox təşəkkür edirik. İnşallah, Yusuf dayı, Qubadlıda gələcəyik həyətinizdə o filmlərdən yenə bizə təqdim eləyərsiniz. İnşallah, bu dəfəki filmdə qələbə filmimiz olar. Çox təşəkkür edirəm bir daha komandamıza. Qardaşlara, Ülviyə və Ümidə, çox sağ olun, sujetimizi hazırladığınıza görə maraqlı sujetlərlə komandamız hər zaman çalışır ki, sizin də zövqünüzü oxşasın. Eyni zamanda bax, bu qələbə ruhunu yaşayan qaçqın, köçkün, məcburi köçkün düşən insanların ruhunu oxşayaq. Onlar nə hisslər keçirirlər? O yaxşı idi, o yaxşı idi. İlk dəfə mən o videonu, o səmimi, o ağlaya-ağlaya dedi ki, daha mən qaçqın deyiləm. Ay, hə, çox təsir edirsin. Oy can, hay can. Yəni, bir sən... O işdən o sevinir,
Var axı, o söz var, özü özündə istəyir də, mən köçkünəm, oradan gəlmişəm, heç kim də ona deməz, amma özü özündə... Təbii ki deməz, dövlətimiz belə onu hiss elətdirmədi. Özü özündə o ağrını çəkir də o insan, o gah gülürdüm, gah gözlərim dolurdu ki, bu insan gör nədən, deyir nədən, ha, pul istəmir, heç nə istəmir, amma bu söz mənim üstümdən götürüldü. Allah yenə də prezidentimizə can sağlığı versin ki, bu şəraiti, bu göz yaşları var, hamız göz yaşları sevincdir. Elə Qubadlı dedi, bu mahnının, Zəfər Marşının sözünü yazan da Nailə xan, mənim adı var, Qubadlıdan. Bəli, bəli, bilirəm, Nailə xan qonağımız olmuşdu. Qaydacaq söhbətimizə, mən bu arada istəyirəm ki, Vaqif müəllimə biraz söhbətimizi davam etdirək. Vaqif müəllim, bilirəm ki, kitablarınız maşallah olsun, xeyli sayda nəşirləri də, çıxarışları da. 8 kitabım çıxıb. 8 kitab, bilirəm. Və burada Vaqif müəllim mənə çox gözəl bir hədiyə gətirdi. Mənim üçün çox dəyərli hədiyədir. Çünki mən şeiri də, şeiriyyatı da, yazarları da çox sevirəm. Və bilirəm ki, siz təmsillər də yazırsınız. Bax, elə ona görə də istəyirik ki, növbəti bizim üçün ifa edəcəyiniz hansı olacaq? Təmsil mi olacaq? Təmsildən qabaq, mövzudan yayınmayaq. Biz hamımız qələbiyə köklənmişik, icazə verirsinizsə. Yeni şeirdir bu, vərəqdədir çünki görəm. Yeni şeirdir, deyir, vur deyəndən vuran yarıdır. Bugün şanlı müzəffər Azərbaycan ordusunun və onun ali baş komandanı Cənab İlham Əliyevin arxasında, yanında deyənən böyük türk xalqı var. Biz o Türkiyə ilə fəxr edirik. Və icazə verirsinizsə, bu yeni şeiri də səsləndirim. Eşidək, buyurun. Yarandığı gündən bəri tarix yazıb ərənləri sevməyib böhtanı şəri haqqı deyib çıxıb yola Türk oğluyam, Türkəm bala halal duzu çörəyi var xoş arzusu diləyi var Elə kövrək ürəyi var, qoymaz gözlər yaşla dola. Türk oğluyam, Türkəm bala, qeyrət onun qanındadır, ruhundadır, canındadır, dost deyənin yanındadır, düşmənlərə olub bəla. Türk oğluyam, Türkəm bala, yurdu dara düşsə əgər, sinəsini sipər edər, Oğlu, qızı şəhid gedər, qoymaz qanı yerdə qala. Türk oğluyam, Türkəm bala, Atatürkə bəslə rəğbət. Heydər ata çəkdi zəhmət, bir millətik, iki dövlət. Bölünmüşük sağa sola, Türk oğluyam, Türkəm bala. Bir günəşdir Ərdoğanım, ilhamdır şöhrətim, şanım, Türkiyəm. Azərbaycanım, həmişə bir yerdə ola, Türk oğluyam, Türkəm bala, Türk oğluyam, Türkəm bala. Təşəkkür edirəm. Çox təşəkkür edirik, Vaif müəllim. Maşallah, bütün şeirlərinizdə o qədər gözəl ruh var, o qədər gözəl abahava var ki, həqiqətən də bugün hiss etdiyi o vətənpərvərliyin coşqusunu yaşatdınız. Çox sağ ol, Müsalə xanım. İnşallah o təmsilin də yeri gələnəcək. Heç o Paşinyana adın çəkməsi, o təmsildə yaraşmır. Ancaq yazıb gələcək verilmiş işlərdə. Bəli, bildiyimə görə fikriniz var. Bugün hamımız maşallah o qələbə təəssüratlarla yaşayırıq. Mən şəxsən öz adımdan deyirəm ki, bu təəssürat mənə qəbir evinə kimi gedəcək mənə. Allah bu zəfəri bizə çox görməsin. Amin. Allah ordumuza dayaq olsun. Amin Allah. Fəxr edir yurdumuzla, millətimizlə, böyük xalqı. Təşəkkür edirəm. Bu bizim qürurumuzdur və qürurumuzu, şərəfimizi, alnımızın açıqlığını bizə qaytaran Ali Baş Komandanımız. Azərbaycan ordusu var olsun, yaşasın. Biz öz yerimizdə, yer kürəsində bizə ayrılmış o gözəl, dünyanın gözünə ox kimi batan qartal xəritəmiz var. Elə onunla kifayətlənirik, bizim olan bizim olsun, başqasının heç nəyində gözümüz yoxdur. Müsalə xanım, üzr istəyirəm. Mən düzdür, yaradıcılığımın ana xəttini təmsil təşkil edir. Ancaq bu qələbiyə, bu şanlı ordumuzun göstərdiyi
şücayətə məhkəklənməli idim və belə şeylər yazmalı idim. Çox gözəl qeyd etmişsiniz. Qısa aradan sonra biz bərabər olacağıq və çox istedadlı əskərlərimizin, Azərbaycan ordusunda olan oğulların məharətini sizə təqdim edəcəyik. Mütləq baxın. Thank you.
Çok teşekkürler Türkan. Ne güzel sen değerli... bu mahnıya müracaat etmişsin. Aslında bu mahnının bir neçe ildi ifa etmişim. Bizim değerli halk artistimiz Agün Xanım Kazımovan repertuarıdı. Cavanşir Guliyev. Herkesin salamlarını. Sevimli müəllimin bəstəsidir. Çok sevdiğim bir mahnıdır. Ona göre de müracaat elədim, ifa elədim. Mənə gəlir ki... Çok güzel aldım. Ve İtkin Gəlin filmini, İtkin Gəlin serialı var idi. Onu hatırlattım bize. Çok köhnə mahnıları ifa eləmək biraz çok çetin olur. Çünkü ilk ifaçıdan sonra mahnını ikinci dəfə ifa eləmək həqiqətən çok çetindir. Mən de müraciət etdim. Məncə yaxşı alınır. Mahnını oxumaq üçün kimə müraciət etdin? Öz ürəyimi qoy, yəni ki, mahnaya insan öz ürəyini qoymalı. Təbii, sən özünə məxsus ifa etmişsən. Bəli. Amma Aygün xanıma mı dedin, yoxsa Cavanşir müəllimə mi dedin? Əslində belə deyim ki, Aygün xanım Kazımovanın özünün yəni ki xəbəri var və elə bilmişdi ki, mən yəni ki icazə almadan ifa eləmişəm, amma ki Aygün xanımın özünün yəni ki xoşuna gəlibdi və Cavanşir Guliyevin özü belə çok beğendi. Ne güzel. Yaxşı ki müraciət etmişsən. Təbii. Çok teşekkür ederim ki bax, bu mahnı yeniden gündeme getirdin. Ve ben hal-hazırda söz verdiğim o görüntüleri təqdim etmək istəyirəm. Bizimle beraber tamaşaçılarımız da izləsin. Sosial şəbəkələrdə yayımlanır bu görüntüler. En çok izlenilen, en çok belə deyək də, dikkat cəlb edən görüntüler. Bizim əskərlərimizin öz istedadlarını nümayiş etdirdikleri görüntülerdir. Hansı ki onu da istedik ki bugün Yeddi Canlı'da bir ulduz da onlar olsunlar, onlar da öz fəaliyyətlərini göstəriblər, baxaq. Sızlayır əhvalma sübhə qədər tarım mənim təhcə tarımdır qara günlərdə qəmxarım mənim çox vəfalıyım dostlarım vardır, yaman gün gelceği, tardan özge kalmayıp, yar vefadarım benim, aman ay aman, ay aman. Şehriyarım gerçim ben söz mülkünü sultanıyam. Şehriyanım, gerçi mən söz mülkünün sultanıyam. Göz yaşımdan qeyri yoxdur, dürü şəhvarım mənim. Aman, ay, aman, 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 ay, da, da, xaycayım, ay. Mən deyərdim, bu igidləri bir alqışlayaq. Zaten bunlar nəinki Azərbaycanın. Bu dəqiqələrdə bütün dünyanın ulduzlarıdır. Bütün dünya baxır, izləyir, sevinənlər var, fəxr edənlər var. Bizə dəstək olub, təbriklərini, xoş arzularını göndərənlər var. O sevinməyənlər də belə baxırlar, bağırları çartdırır inşallah. Ona görə də istəyirəm ki, Azərbaycan oğullarına, igidlərimizə bu geçsin bu alqış. Biz hər zaman sizinləyik, yolunuzu səbirsizliklə gözləyirik. İnşallah ki... Kaş ki, hər kəs sağ salamat evinə, ailəsinin, əzizlərinin üstünə, yanına gələrdi. Təəssüflər olsun ki, müharibə şəraitində var belə hallar. Belə bir söz var idi, deyir, sağlığımız dəyişdi. Bəli. Sağlığımız dəyişdi. Deyirdi ki, o gün olsun Şuşada qeyd eləyir, o gün olsun Qubadlıda, o gün olsun Ağdamda. Bəli. Bax budur.
dualarımız. Artık tek Azərbaycanı Allah korusundu. Çok teşekkür ederim bir daha Azərbaycan ordusuna. Ve bu arada Niyam sağlık demişken, ben istedim ki bütün dünyanı bürüyen sağlık müharibesinden de danışaq sizinle. Çünkü bugün briefing izledik her birimiz. Çok təəssüflər olsun ki, günlerdir biz deyirik ki, yoluxma sayı hədsiz dərəcədə artıb. Çok rekord həddə gəlib çatıb. 2597 yoluxma sayı var bugünə hesablanmaya göre. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata göre COVID-19 için götürülən analiz nümunələrinin müsbət çıxmış 23 nəfər vəfat edib. Çox təəssüflər olsun ki, sabah bu insanlardan biri biz olmayaq deyə, mən, sən, o, o birisi olmayaq deyə, bugün elə bu dəqiqədən, hətta saniyədən belə başlamalıyıq özümüzü qorumağa. Bəlkə də bir zaman biganə yanaşırdıq, amma bu dəqiqələrdə artıq bunun qarşısını almağa məcburuq. Mən fakt mənəm, valla, mən valla deyirəm. Yəni, o qədər də varmırdım. Ne üçün? Çünki ev şəraitindən bayra çıxmırdım çox. Çox vaxtı ev şəraitində olurdum. Yəni o qədər də o ki mənə çatmırdı. Amma doğrudan da mən sizə deyim ki ən yaxın adamımız belə rəhmətə getdi, dünyasını dəyişdi. Bax görürsüz demişdilər ki hər kəsin ətrafından da olsa biri tutacaq. İndi deyirlər. İndi isə belə bir yəni tapşırıq, belə bir təlimat var ki, hər insan bunu keçirəcək. Necə ki, artıq belə canımıza, qanımıza hopan bir xəstəlik doğulursan, deyir, qızılca olmalıdır, su çiçəyi olmalıdır. Bax, bunun kimi hər insan qorumasa özünü bu xəstəliyə yoluxacaq. Çox təəssüflər olsun ki, o xəstəliklərin artıq peyvəndi, vaksini var, amma bu xəstəliyin isə hələ əlacı yoxdur. Təbii ki, bizim təbiblərimiz, həkimlərimiz hər zaman iş başındadır. 1354 nəfər səhhəti möhkəm olduğu üçün, immun sistemi möhkəm olduğu üçün sağalıb evə qayıdıb. Amma vəfat edənlər də var. Təəssüflər olsun və xatırlatmaq istəyirəm ki, briefingdə çıxışı zamanı prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasətlər məsələsinin məsələlər şöbəsinin müdiri Hikmət Hacı bildirdi ki, vətən müharibəsində qalib gəldiyimiz kimi koronavirusa da qalib gələcəyik inşallah. Azərbaycanda gündəlik yoluxmanın artması, 2000-dən çox olması artıq narahatlıq doğurur. Ölüm hallarında da artım var. Bu narahatlığı nəzərə alaraq, xüsusən ölkəmiz vətən müharibəsi şəraitində olduğu üçün koronavirusa yoluxma hər birimizi narahat edir və mümkün deyil ki, kimsə bundan artıq rahatsız olmasın. Yeni söylədiyim kimi, sabah sənə, mənə, ona, bir-birimizdən, yəni bu təmasdan keçən bir virusdur. Bu xəstənin qarşısını almaq üçün birinci həddimizi, sərhədimizi qurmalıyıq ki, yəni kimsə məsafə saxlayın, sizə yaxındırsa xahiş edin, rica edin. Elə yerlər, elə məkanlar var ki, gedirik xidmətlərdən istifadə etmək üçün və deyin, xahiş edirəm məsafənizi qoruyasınız və yaxud da maskadan istifadə etmək. Dezinfeksiya şərtində özünü qorumaq bu ən ümumdə vacib borclarımızdan biridir. Yaralı əskərlərimiz var, onların da qorunmasını nəzərə alaraq, onları da qorumaq məcburiyyətindəyik. Çünki bugün yaraları sağalacaq, inşallah sabah yenə cəbhəyə dönənlər olacaq. Evinə, ailəsinə, körpələrinin, doğmalarının yanına gələnlər olacaq. Bu baxımdan çalışaq ki, xəstəxanalara o koronavirusla bərabər bir də əskərlərimizin getməsi, sıxlıq, oradakı təmas, ünsiyyət, eyni zamanda həkimlərimizi qorumaq məcburiyyətindəyik. Çünki onlar bugün dövlətə, ölkəyə çox-çox gərəklidirlər. Çox təşəkkür edirik hər birinizə. Və mən istəyirəm ki, bir daha qonaqlarımızla bu gün bizə dəstək olduqlarına görə, öz qələbə hisslərini bölüşdüklərinə görə, vətənpərvərlik ruhunda olan ifalar, mahnılar, söhbətlər, eyni zamanda Vaqif müəllimin çox-çox gözəl şeirləri. Bax, bunlara görə təşəkkür edim. Vaqif müəllim, sizdən başlayaq, sözümüzü artıq bitiririk. Sağollaşacaq tamaşaçılarımızla. İnşallah Salih Hanım gələcək verilişlərdə dəvət eləyərsiniz. İnşallah, gözləyəcək yolunuzu. O təmsillərdən də deyərik. Mən son sözü yenə elə gələ-gələ bir ürəyimdə bir kuflet şiir yazdım. Səsim, ünüm, qoy yayasın cahana. Payın aldı bais olan bu qana. İnnən belə rahat ölləm ayana. Xocalının qanı yerdə qalmadı. Allah ordumuzu qorusun. Allah prezidentini qorusun. Çox şükürlər olsun. Növbəti verilişimizdə düşmənimiz Təlxay Paşinyana o təmsil istəyəcəm sizdən. İnşallah. İnşallah. Allah qismət etsin bizə. Hər zaman sevinək, gülək. Və Türkan, əzim, ifalarına görə çox təşəkkür edirik. Və öz payını göstərdiyin üçün, öz zəhmətin üçün sağ ol. Mənim qardaşım da, Bahadur da əskər olubdu, yaralı da hal-hazırda, amma səhhəti çox yaxşıdır. Çox şükürlər. Salam göndərirəm ona da və ən əsası odur ki,
Her şey vətənimiz için, Azərbaycanımız için. Çox təşəkkür edirik qardaşına da. Allah qorusun hər bir oğlumuzu, əskərimizi və bax görürsün sənət adamlarının, hər birimizin ailəsindən hərbi xidmətdə oğul var. Zaten orada olanlar hər biri evimizin, ailəmizin balasıdır. Niyam əzizim, sonda sənlə bağlayacağız Cans, proqramımızı. Çox sağ olun, təşəkkür edirəm. Mən də vaxtı ikən Murov dağda yəni yaralı olan kürəkən deyirlərdi bacı yoldaşının yezinə və bir belə köçkün deyə, qaçqın deyə Zəngilanı, bir yeznəmdə Zəngilanı idi. İlk onu ağlayaqla zəngiləmişəm, təbrik eləmişəm. Maşallah, onda siz deməli başı bayramdır. Hətta demişəm ki, neçə çot mənə torpaq verəcəksiniz, sevinəsən, ölür bak, günü. Yenə görsün. Bir sənə qurban da hər ki, çox sağ olun. Bu klipin, sözün, mahnının hər şeyin başında duran da vətəndir, xalqdır. Və mənim yanımdakı olan dostum Eldəniz İsrafilova, Camal. Bu klipə, hər şeyə görə təşəkkür edirəm iki insana ki, var olsunlar hər şeyə görə. Və təşəkkürlər, Niyam, mənim də bir təşəkkürüm olacaq. Çünki hər gün yanımızda olan insanlar var ki, onların əziyyəti danılmazdı. Bunlardan biri TEA Studiyadır. Mənim sevimli qızlarım Ayşama, Günelimə çox minnətdaram. Və ən önəmlisi isə bu brendi, bu geyimləri çox sevirəm. Çünki Zülfiyə Sultan Məktəbinin, Moda Məktəbinin yetirmələrinin xarı bülbül əlişləridir. Və bu qoy bütün dünyaya bir nümunə olsun. Azərbaycan qadınlarının geyimi olsun xarı bülbül. Hər kəs xarı bülbülün bizə xas olduğunu, bizə aid olduğunu görsün, bilsin və türklərin bir sözü var, ayağını dənk alsın. Çox təşəkkür edirik Qajar brendinə. Minnətdaram sizə bu gözəlliklərə görə. Sizinlə isə sağollaşırıq. Yeni günə qədər özünüzə yaxşı baxın, mütləq özünüzü qorun.
olmuşum, yanmışım. Kanatlı kapımın demir sürgüsü, belik belik saçlarının